Son illər ölkəmizdə həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyası ekoloji problemlərin operativ yoluna qoyulmasına, ətraf mühitin mühafizəsi istiqamətində ardıcıl və səmərəli tədbirlərin görülməsində əlverişli şərait yaradıb. Ölkəmizin iqtisadi potensialı artdıqca paytaxtla yanaşı regionlarda da mühüm layihələr həyata keçirilir. Bunu Sumqayıtın simasında da aydın görmək olar. Sumqayıt şəhəri günü-gündən abadlaşır və gözəlləşir. Bu şəhərin ekoloji problemlərdən əziyyət çəkdiyi günlər artıq keçmişdə qalıb. Görülən işlərlə yanaşı şəhərdə təmizliyin qorunması da xüsusi diqqətdə saxlanılır. Sumqayıt şəhərində ətraf mühitin qorunması istiqamətində müəyyən tədbirlər görülür. Şəhər icra hakimiyyəti tərəfindən mütəmadi olaraq iməcilik aksiyaları həyata keçirilir. Növbəti belə aksiya şəhərin Yəhya Məmmədov küçəsində həyata keçirilib. İlk öncə ərazi alaq otlarından və məişət tullantılarından təmizlənib. Ətrafda səliqə səhman yaradılıb. Ərazi bellənib, ot biçimə həyata keçirilib. Qeyd edək ki, hər həftənin şənbə günləri Sumqayıt şəhərində iməcilik aksiyalarının keçirilməsi artıq ənənə halını alıb. Gülbahar Ülkər, İlbrus İsmayılov, Dünya TV.